Və koronavirus infeksiyasına yoluxma sayı yenidən 3 rəqəmli həddə çatıb. Son sutka ərzində 101 yeni yoluxma faktı qeydə alınıb. 63 nəfər müalicə olunaraq sağalıb, 2 nəfər vəfat edib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə indiyədək ölkədə ümumilikdə 336.223 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.338-i müalicə olunaraq sağalıb, 4.977 nəfər vəfat edib. Aktiv xəstə sayı 908-dir. Son sutka ərzində yeni yoluxma hallarını müəyyənləşdirməsindən əlaqədar 9.851, ötən müddət ərzində isə ümumilikdə 3.767.982 test aparılıb.